Hər birinizə Allahın salamı olsun, gözəl bacılarım, gözəl xanımlar, necəsiz? İnşallah ki, yaxşısız, hər zamanda yaxşı olasız. Bu dəfə vlogu Rəbaşqa ilə bu cür oturaraq açdıq. Çünki bəzi xalaları Rəbaşqanı görmək istəyirlər. Rəbaşqa da bugün qaşqabaqlıdır. Niyə qaşqabaqlısın? Gözəl bacılarım, indi biz evdən çıxacağıq, qonaq gedirik deyə. Rəvan həmişə evdən çıxanda bax, bu cür narahat olur. Ta ki maşına oturana qədər ya başqa narahat olur. Yaxşı, indi gedirik. Bu maşın gəlsin, gedək. Bip-bip. Olama qubalım. Hara gedirik deyək halalara? Ha? Hara getdiyimizi deyək? Sevinir. Hə, yaxşı, gedirik. Hə, mənim dəyərli bacılarım. İndi bugünləri aprel ayının 13-üdür bugün. Mənim bacım qızı, Könül bacımın qızı Gülünün bugün ad günüdür, 6 yaşı olur. Sabahlarda aprelin 14-ü Nurayqamızın ad günüdür. Gözəl baxalıları. Nurayqan da sabah 12 yaşı tamam olur. Belə hər zaman ad günlərini, ikisi də eyni ard-arda da ad günləri. Ona görə hər zaman birlikdə qeyd etmişik və biz də qeyd etmişik çox zaman. Düzdür, Könül bacım evində yüngülvari qeyd edib, amma hər zaman biz də yığışmışıq. Ta ki, pandemiya düşənə qədər. Pandemiya olan ildə hərə öz evində oldu. Amma keçən də yenə izlədiyiniz kimi vloglarda çoxlarınız izləmişsiniz. Nuray'ın ad günü ilə Gülün də ad günü birlikdə qeyd etdik. Çünki eyni günlərdir, dalbadal olurlar deyə. Bir gün bu evdə, bir gün o evdə, nə bilim, hamının işi var, gücü var. Ona görə bir evdə yığışırıq, çox zaman bizdə olur. Amma bu il bacım gildən təklif olundu ki, hər zaman sizə gəlirik, sevinç. İstəyirik ki, siz də bizə gələsiniz də. İndi də Gülün ad gündə yığışaq. Hə, yaxşı, Rəbaşqa danışaq. Narahat olma. Məcənə, qubanı olsun. İndi bugün Rəvan qonaq gedir xalaları. Bu cür oğlandır Rəvan. Rəvan maşını gözləyir, maşının gəlməyini istəyir. Maşında getmək çox istəyir. Amma hər kəsində maşında yox. Yalnız dayısından gedir, əmləri ilə gedir. Başqa maşınlarda oturub getməyə xoşlamır. İndi biz əmimizi gözləyirik, əmimiz gəlib bizə aparacaq. Rəvan nənəsinin yanına gedir, bacım bir də yığışacaq və Nurayqanda ad günü orada qeyd edəcək birlikdə. Nurayqanda təbrik edəcəklər, öpəcəklər. Belə, bugünlər qeyd edəcək Nurayqanda ad gününün gözəl bacılarım. Rəvaşqa, ağıllı olsa. Ağıllı olacaqsan? Hə, nənə yana gedirik, bilirsən? Sənə qurban olum. Həm hava, bugün küləklidir, küləkli hava olanda Rəvan narahat olur ümumiyyətlə. Həm də ki, yola çıxanda həmişə bax, belə narahat olur. Heç yerə getmək istəmir Rəvaşqa. Amma maşın oturanda sevinir. Hə, Rəvaşqa, sevinəcəksən maşında. Əmsin mahnı açacaq Rəvana, bütün yolu mahnıya qulaqasa gedir. Hə, Rəvan. Xalalar deyir ki, Rəvanı çoxlu çəkin danışdırın. Rəvan bax, belə dəcəl oğlandı. Dəcəllik eləyir Rəvan. Hə? Yotum. Hə. Və mən də dünənləri bir tort hazırladım. Yəni, hər biriniz bilirsiniz, bizim ailədə çox sevilən tort. Mənim hazırladığım ballı tortdur. Balla hazırladım. Əsl necə lazımdır reseptilə, yəni mürəbbə suyla deyil, balla hazırladım. Və bizdən də tort. Və bacımdan da iftar süfrəsi, ad günü süfrəsi, həm iftar, həm iki ad günü birlikdə qeyd edəcək. İnşallah, bir yaxşı. Bacım gildədə xanımlar, çoxlarınız bilirsiniz artıq, yəni yeni gələn izləyicilər bilmirlər və yorumada soruşmasınlar deyə deyim. Mən atam gilin evi, yəni bacım gilində evi bana düşüb, sökülüb deyə, qardaşım gildə, bacım gildə indi müvəqqəti olaraq kiraya çıxıblar, kirayada qalırlar. Və o səbəbdən bilmirəm, mən bacım gedənə çəkə biləcəm, ki, çəkiliş edə bilməyəcəm, ki, elə getdiyimiz yolu və qayıtdığımız yolu çəkəcəm. Ən azından, dedim, vlogun əvvəlində belə, oturaq, bir az danışaq, siz Rəvaş qadı görün, nə qeşəng oğlan olduğunu. Hə, Rəvan? Yəni, dəcəllik eləmə, tərifləyəndə dəcəllik eləmə. Yaxşı. Və belə xanımlar, indi bilmirəm, nəsə çəkə biləcəm, bilməyəcəm, ən azından vlogun əvvəlində Rəvaş qadı bilə sizinlə danışmaq istədik. Çünki bacımın çox əşyaları, elə qardaşım gildə çox əşyaları qohumların evinə yerləşdirir. Belə bizdə də bacımın nə qədər əşyası var, qarıqqalarda qabıqacağı var, nə bilim,
Belə yəni çəkiliş üçün, yəni kirayədə qalan evdə orada nə çəkmək olar bilmirəm. Yəni baxarıq. Uşaqları tortu yandıranda, şamı sürəndə bəlkə çəkdik. Yəni başqa. Əsas odur ki, mehribanlıq olsun, yığışaq bir yerdə. Onlar da kirayə qalırlar, müvəqqəti olaraq qalırlar. İnşallah evlər də sağlıqla tikilsin, başa çatsın. Bütün sakinlər evlərinə evlərini təhvil versinlər. Yəni sakinlər də evlərinə sağ-salamat köçsünlər. Gözəl günlər yaşasınlar. Allah hər kəsə ev nəsib etsin, hər kəsin öz evi olsun, xanımlar. Hər kəsin öz ocağı olsun, az da olsa, çox da olsa, amma öz ocağı olsun. Əndi xanımlar, əmimizlə biz gedəcəyik üçümüz. Rəvaşqa, mən və Nuray. Cəsur da evdə qalır. Cəsurun axşam məşqi var, idmana yazılıbdır. Məşqdən çıxıb, yəqin ki, özü gələcək oradan. Belə, bu günümüzdə belə qeyd edək, keçirək birlikdə. Çoxdandır rəvaşqa heç yerə getmir. Hə? Ay, nene. Ay, nene, çox sənə qubab olum, nene. Hə, yaxşı, yaxşı, əsəbləşim, yaxşı, mamanın ürəyi. Rəvan görsün, nənəsini istəyir xalalar. Rəvaşqa nənəsini istəyir. Nənəsini istəyir. Nənəsi yenə deyəcək, qoy Rəvan mənlə qalsın, sevinç aparma. Olmaz, olmaz. Rəvan nənəsini incidər. Nənəsi qoy öz evinə köçsün. Öz evlərinə getsinlər, gidin nənəsinə qalarsan onda. Yaxşı, gedəcəksən nənə yanına. Gedərik, inşallah. Görə vlogun davamı necə gələcək, nələr çəkə biləcək. Nuray Kaçında dəyişiklik olsun, hər zaman gəzmək istəyir. Biz də məlum da səbəbdən uşaqları heç yerə apara bilmirik, çünki Rəvan başqa yerləri istəmir. Yalnız öz qohumlarımızın evinə gedə bilərik. Xalalar Rəvana baxa bilir, bibiləri Rəvana baxa bilir, yəni başqa bir ailələrə Rəvanla getmək olmur, başqa nə bilim, əyləncə mərkəzlərinə Rəvanla getmək olmur tamamilə. Yəni, nəyə görə getmək olar, amma Rəvan narahatdırsa, artıq mən rahat olmuram. İstəyirəm Rəvanın üzü gülsün, amma Rəvan başqa yerlərdə rahat olmursa, mən necə rahat ola bilərəm? Nəinki, mən elə hamımız. Nuray da gəzmək istəyirdi, xalası da çağırdı ki, bizə gəlin, biz də qeyd edək, Nuray. Həmişə sizə gedirik, indi bir dəfə də sən gəl Güllünün ad gününə. Nuray da bir tort hazırladı və gedir başısının ad gününə. Belə xanımlar, nə bilmirəm, başqala nə danışdıq bilmirəm. İnşallah ki, sizi yormadıq. Görək vlogumuzun davamında nə gələcək? Bu da mənim prinsesam. Mənim güzəl Nurayım, həyatım Nuray mənim. Mən Rəvanı yalnız Nurayla qoya bilərəm xalalar. Evdə harasa çıxmaq üçün təcili vacib nəsə bir iş olsa. Misal üçün, bir saatlıq, iki saatlıq da artıq yox. Çünki ondan artıq yox. Nuray Rəvanı dəyişə bilməz, Nuray Rəvanı yedirdə bilməz. Bir də Nuray bacısına, bir də Cəsur qardaşı ilə qalır. Hələlik ilə görüşərik. Bəlkə görüşdük Könül xala gildə. Bəlkə görüşdük Könül xala gildə. Sizə qurban olum mən. Sənin də bir xəyalsan, gerçəyə dönmürsən Hələ də gözlərimdə mənasız gözləmələr Fikrimdə ümid dolu, yalancı xatirələr Yadımda təbəssümün, itirdim gözlərində Hər dəfə ayrılanda, donurdum izlərində Səni yaddaşından ayıra bilmədim İzlətdim həm dərində, heç kimsə bilmədi Sən sanki ulduz, parlaq günəşsən Vaxtsız gələn payız, həzri küləksən Sən sətirlərə yazılan hisslərim Sən elə tapmaca, taram hisslərim Sənsiz dünyamda, günəşim səmasız İstəyimdən başqa, həcizə mənasız Ömrümə xəbərsiz, gələn qonaqsan Qorxuram tənhasan, qorxuram yorğunsan Xəyallarda, yuxularda, yaşanan saf Sənin əlində Uzaqlarda, yaxınlarda Sənə yaxın səmalarda Səninlə sanki bir yerdə Ürəyim sənin əlində
Sen her şey şahzade, gelmişsin ağırdan. Beni hılas ettin, kurtardın ağırdan. Sen bana tanrıdan, en çetin imtihan. Ben artık teslimem, el çektim yakandan. Gülerek yalandan, kederi gizlettim. Ben seni unutturan, her şeyden el çektim. Zamanı tek çektim. Gönder, ne şumi? Ne şumi? Gülü. Bak bu kızın ad günüdür. Bu güzelliğimizin ad günüdür. Bura bak. Burası söylemeyeyim de. Bura bak havanın güzelliği. Telefonu söndür. Bura bak. Neçə yaşın olur gülüm? Сколько тебе лет исполняется? 6. В школу ходишь или куда ты ходишь? Ходишь. Куда? Подними, я тебя не слышу. Головку подними, ты куда ходишь? Идёшь в школу, да? Как хорошо. Да и лашкам да. Куда севочкам да. Bu da Revaşkamdı. Bu da Revanın üreğiydi, nenesiydi. Gönül, sizden можно снять? Bu da könüşümdü. İmeğinsanın maması. Bu ketelerden mama pişirdi, getirdi. Ellerine sağlık mama. Əsma. Həmişə canın sağ olsun, nəvələrin həmişə ad gündə, xoş günlərində süfrəmizin başında olasan mama. Allah sənsiz bir gün bizi eləməsin mama. Yatmaq istəyir. Ay tənbəl. Ünim saxdan durub da yatmayıb da. Səhərdən durduğudur. Saat 4-də mənlə durub. Bax, mən Zəhrəyə belə konfet verdim. Çox şirini yemeyin kızlar. Güllünün şarikleri de var. Maması bəziyib otağı gül çıxan için. Nuray gede, anar dayı gilə. Можно ее взять с собой? Пойдем. Ты тоже? Nuray, jiletvi giyin, gedək Nuray, gedək tez gələk. Jiletvi giyin, yox. Seva xalası, baxın Nuraya şalvar alıb, nə gözəl trapeziya şalvar. O ışığa dur, çəkin. Başqa hədiyələrini də evdə göstərərik. Xanımla sənətləri verdim, gəlinimizə çıxartırar kisərə kopyasına. Yəni, dərs keçir, hazırlıqda uşaqları var, da biz içəri niyə keçək. Zəhran da sumkası onlarda qalmışdı, məktəb sumkası. Bunu da götürdüm, gedək Neftçilər Parkımızı biraz gəzək. Evimizə baxaq, görün necə tikilir. Biraz havamızı dəyişək. Gözəllərim gəzintidən gəliblər, acıblar. Əsmuşqam acıb. BBC Esma'ya salat koydu. Oğlum salat yer. Hadi başka. Güllü acımısan? Sen doçmusan Nurka? Tahtadı keteler. Nuray bugün oruç tutmadı halaları. Nuray 7 gün tuttu. Sonra yaxşı olmadı halı. Məktəbdə pis olmuşdu deyə. Da bugün tutmadı oruç. İnşallah gələni tutar. Yaxşı olsan, axırıncı günlərdə tutarsan. Revaş. Ay Revaş. Bizi bu yemeği pört demedi. Bozartma adı ne demek? Bozartma. Bozartma. Nura, ötürsen. Nura, tükən.
Nuray könül hamı çağırdım. Qapağını örtürsən. Zehra düşmez, bir tane de çek. Zehra elini de düşersin. Biraz kabağıma gel. Biraz kabağıma gel. Ay sağ. Davay. Ay Allah'a süper. Niye nerede? Zehra düşersin. Gelin bunu paylaşaq. Ha? Gelin bu şekli paylaşaq. Bakalım. Köy yüzünden seni melekler getirdi, Tanrı'dan istedik seni bize yetirdi. Bahçamızda gül kimi bitirdi, ətrinlə sevdiğim ətirdi. Ananın gül çiçəyi, atanın göz bəbəyi, ay ömrümün bəzəyi Nurayım. Nənənin gül nəvəsi, babanın bir dənəsi, ailənin sevimlisi Nurayım. Nurayım, Nurayım, mənim nurlu ayım, gəl qızım, gəl sənin nazınla. Seninle fəxredir ailemiz her zaman. Sen necə gözəlsən, sen necə mehriban. Bəxtəvər günlərin çox olsun biz görək. Ad günün, şad günün mübarək. Ay üzü nurlu qızım, mənim ağıllı qızım. Həyatda sevgi payım, Nurayım. Ay üzü nurlu qızım, mənim ağıllı qızım. Həyatda sevgi payım. Atanın göz bebeği, ay ömrümün bezeyi Nurayım. Nenenin gül nevesi, babanın bir denesi, ailenin sevimlisi Nurayım. Nurayım, Nurayım, benim nurlu ayım. Gel kızım, gel senin nazınla oynayım. Nurayım, Nurayım, sen benim üreyim. Senin hoş günlerin tek arzum. Mübarək şad günüm, mübarək ad günüm, mübarək şad günüm. Deyirik ad günüm, mübarək ad günüm, mübarək ad günüm, mübarək ad günüm. Mübarek olsun ad günüm, mübarek.
benim ak günüm, ah bugün benim şad günüm. Tartıları söndürdüm üfürüp, söndürdüğüm şam kimi. Hay bugün benim ak günüm, gülüm sensiz berbat günüm. Hay keçir saat 12'ni, tebrik edirsem ya. Gerçeğe dönmürsen hele de gözlerimde menasız gözlemeler. Fikrimde ümit dolu yalancı hatireler. Yadımda tebessümün bitirdim gözlerinde. Her defa ayrılanda donurdum hislerinde. Senin yaklaşımdan hayra bilmedim, gizlettim en derinde. Hiç kimse bilmedi. Sen sanki ulduz, parlak güneşsen. Vahsız gelen payız, hezri küleysen. Sen satirlere yazılan hislerim. Sen ile tapmaca, taram hislerim. Sensiz dünyamda güneşim semasız. İsteğimden başka acize menasız. Ömrüme habersiz gelen konaksan. Korkuram tenhasan, korkuram yorgunsan. Hayallarda, yuhularda yaşanan saf duygularda. Seninle sanki bir yerde yüreğim senin. Şahzade gelmişsin ağırdan. Beni hılas ettin, kurtardın ağırdan. Sen bana tanrıdan en çetin imtihan. Ben artık teslimem, el çektim yakandan. Gülerek yalandan kederi gizlettim. Ben seni unutturam, her şeyden el çektim. Zamanla kaç çektim, vaksız gedenlere. Ne kadar çalıştım, göz yumam seklere. Seni çok arzuladım, yaşadım hayallarda. Lanet'i hissedim, ettiğim dualarda. Sen ise uzaklarda, helvette köprelirsen. Ümidim bitti yerde, neyse gözleyirsen. Beni kör etti zaman, aldattı sabahla. Özüm özümü vurdum, en soyuk silahla. Beni aktarma daha.